Salam dostlar, bugün bizim müsahibimiz tanınmış aktyor Faiq Şadlıdır. Faiq bəyi çəkməkdə məqsədimiz ondan ibarətdir ki, heç kimə sirr deyil ki, bugün ölkədə aktyorlar, müğənnilər, mədəniyyət adamları evlərlə, maşınlarla təmin olunur, yeni adlar alır. Amma Faiq bəy bu qədər istedadı ilə Tarqovda yerləşən Partizan restoranında ərəblər üçün qapı açır, digər ölkələrdən gəlmiş xanımların qabağına yemək, çay qoyur və digər xidmətləri yerinə yetirir. Bu, üzücü məsələ ilə bağlı... Yox, üzücü deyil, mən sizdən razılaşmıram. Bizim restoran, Partizan restoranı çox gözəl restorandır. Nəinki ərəblər, hətta ruslar da gəlir, azərbaycanlılar da gəlir. Xalqımız yeyir, içir, kef eləyir. Və bəziləri deyirlər ki, xalqın vəziyyəti pisdir. Yox, xalqın vəziyyəti niyə pisdir ki? Hər gün ayrı-ayrı adamlar, qardaş gəlirlər, yeyirlər, içirlər. Hər dəfə gecədən gələ mayor, mını xəştiyəsən, 10 manat verən kim, 5 manat verən kim, teatrda işləməkdənsə 150-180 manat, 200 manat almaqdansa, qardaş işləyirəm, gündə 200 manat pul yığıram, sağ olsun hökumətimiz. Valla yaltaqlıq eləmirəm, həqiqəti deyirəm. Faiq bəy, siz belə danışırsınız, niyə bəs sizə bir yaxşı iş vermir bu? Necə? Mədəniyyət sahəsində. Yox, işə nəyə ehtiyac var? Siz hər halda danışdığınızın para hesablamağını yaxşı bilirsiniz də. Qardaş, mən sizə bir dənə söz deyim. Bax, bizim ritorikaydan demirəm, alaqlağa kimi də qəbul eləməyi, xahiş eləm. Bizim restoran mənim üçün bir teatrdır. Gələn qonaqları əyləndirirəm, onlar da çıxardı, qapı döldü. Sizin şahitçiliyinizdən mən qarşılayayım. Gəlin. Bizim restorana parolla daxil olunlar. Parol! Belə belə qapını döyən idi. Çünki zəng edeyim, rezervasiya əldə eləməyib. Ona görə qapının üstündə yazılıb 077-619-41-45. Ona zəng edeyim, rezervasiya əldə elədikdən sonra bizim restorana daxil ola bilərlər. Ona görə parolu yox idi, avtomatımla onları qovdum. Əyləşin zəhmət olmasa, mən deyim, bəziləri deyir, pisdir bir vəziyyət. Sual verək sizə. Əladır hər şey. Siz hər halda mədəniyyət işçisisiniz və sizin də öz, belə deyək, siyasi baxışlarınız, belə deyək, ictimaiyyət arasında olan məsələlərə öz münasibətiniz var, sözsüz ki. Aynı ikisi növbəti aksiya, miting planlaşdırılıb. Sizin buna münasibətiniz necədir? Mənim münasibətim nə ola bilər? Mən siyasi adam deyiləm, mən cəmaatı əyləndirirəm. Mən həqiqətən də deyirəm ki, həqiqətən deyirəm, amma bəziləri var, indi mənim kommentlərdə başlayacaqlar söyməyə. İnanın ki, vəziyyət yaxşıdır ölkədə. Baxın, hər hansı onlayn nə qədər taksilər var. Mən burdan evdən işdən çıxanda mən o taksiyə düşə bilmirəm. Zəng edirəm, məşğuldur. Da bu hər gün başqa-başqa insanlar gəlir restoranımıza. Nəinki bizim restoranlar, digər restoranlar. Bunlar xaricdən gəlirlər, Fransadan gəlirlər, İtaliyadan gəlirlər. Hardan gəlirlər? Qardaş, yeyirlər, içirlər 10 manat, 20 manatda mənə ofisiantlara çayva verirlər. Qardaş, işləmək lazımdır. Valla ciddi deyirəm. Evdə oturub deyirsiniz ki, hökumət pisdir. Valla yaltaqlıq eləmirəm. Allaha and olsun, elə bir dövr gələr. Vapşım, evdən çörə çıxa bilməzsiniz. Gəyib çörək ala bilməzsiniz. Nə vaxt olar o? Uşaqları bir dəqiqə söz deyirəm. Allah uzaq eləsin, elə bir dövr inşallah da olmayacaq. Deyirsiniz, belə vaxt gələr. Gəlməyəcək. Gəlməyəcək. Elə bir fikirləşirlər ki, elə etmək istəyirlər. Kimlər istəyir? Bizi bacarıqsız insanların beyinlərini yiyiblər. Erməni lobbisinə... Niyə ad çəkmirsiniz? Qorxursuz ad çəkmək. Bir dəqiqə söz deyirəm. Mən siyasətçi deyirəm. O erməni, ermənilərdən bəzi insanlar var ki, mayələşir. Kimlər, kimlər? 14, 15, 17 yaşında bir dəqiqə. Faiq bəy, kimlər və sizə məlumat hardandı? Bir dəqiqə də 17, mənim oğlumun 14 yaşı var. Gəl mənə deyir ki, ata, mən YouTube-da oxuyuram. Uşaq, bizə beyin yeyilir də. Fis deyə vəziyyət. Deyirəm, abala, evimizdə ən kasıb adam mənəm də, belə götürəndə də ölkədə. Yəni ki, yanında olan qapasıb qapı bağlayanın evində 2 dənə kondisioneri var. Paltar yuyanı var, qab yuyanı var, filtrli suyun var, da bundan artıq kimin yoxdur bunlar? Faiq bəy, xahiş edirəm, mənim sualıma düz vallahi, bir dəqiqə. Bax, Azərbaycan gənclərinə mən müraciət edirəm burada, yeni yetmələrə müraciət edirəm. Valla, yəni ki, sizin beyninizi yeyirlər, yeyirlər beyninizi, pis olmasın inşallah. Bax, belə olsun. Faiq bəy. Gəlin saat 2-də düşün, çörəyi almaq. Sualıma xahiş edirəm, cavab verin. Valla, sizə heç kim incitməyəcək, buyur.
Təriflədiniz müəyyən müsbət halları. Bir dəqiqə. Tərifləmirəm, mən həqiqəti deyirəm. Bir şey deyim. Müsbət halları dediniz və onların belə deyək kim şəraiti yaradıb adlarını da çəkdiniz. Amma ittihamlar səsləndiririz ki, bir dəqiqə. Ermənidə maliyyələşən və cəmaatın beynini dolduran. Bunu eləyən kimdir? Bunu eləyən kimdir? Azərbaycan hökumətini pisləyən, mənə elə gəlir. Adın çəkin də. Adın çəkin deyəndə məlum məsələdir. Mən nəyə deyim, adı çəkin, mənim nəyimə lazımdır? Cəsarətiniz çatmır, belə görür. Mən konkret faktlarım yoxdur da, mən intuisiyama əsaslanıb deyirəm. Hə, gəlib, mənim ümumi müşahidəm, deyə qardaş, mən gəlib pisləyirlər ki, bir dəqiqə, bu pisləyir, vəziyyət ağırdır. Gəl, ay işsiz insan, valla sizin vasitənizdən, kommentə söhüncə, nömrəvizi yazın, mən sizə iş verəm işləməyə. Məni təqqil eləyincə, nə bilim, başqalarını təqqil eləyincə, valla nömrəvizi yazın, mən götürüb zəngirib sizə iş verəcəm. Deməli, işləmirsiniz. İşləmirsiniz, ləkəliyirsiniz cəmatı. Olmaz belə, valla olmaz. Və yaxşının qədrini yaxşı gedəndən sonra bilirlər. Yaşasın ölkəmiz.